Türkiyənin terrorçuluqda ittiham etdiyi Suriya kürdlərinin liderlərindən olan Salih Müslümə qarşı Praqada məhkəmə başlayır. PYD kimi tanınan Demokratik Birlik Partiyasının keçmiş lideri bugünlərdə Praqada saxlanıb. İndi Ankara onu Çexiyadan almağa çalışır. Hadisə barədə ətraflı məlumat reportajda. Praqada həbs edilmiş Suriya kürdlərinin PYD kimi tanınan Demokratik Birlik Partiyasının keçmiş lideri Salih Müslümin işi ilə bağlı məhkəmə fevralın 27-sində keçiriləcək. Bu barədə məlumatı Türkiyənin Çexiyadakı səfirliyi yayıb. Salih Müslümi fevralın 24-də Türkiyə Interpolunun tələbi ilə Çexiya polisi saxlayıb. Ankara PYD-ni terrorçu təşkilat elan edib və yanvarın 20-sindən bu yana Suriya ərazisində bu partiyanın silahlı qruplarına qarşı hərbi əməliyyat aparır. Hələli Praqadan rəsmilər bu hadisə ilə bağlı məlumat verməyiblər. Amma Çexiya mediasında da bir neçə il əvvəl Türkiyədə bir neçə Çexiya vətəndaşının terrorçu qruplara qoşulmaq ittihamı ilə saxlandığını, buna görə məhbusların dəyişdirilməsinin müzakirə mövzusu ola biləcəyini yazır. Çex polisi yalnız onu bildirir ki, 67 yaşlı Salih Müslümi Türk Interpolunun tələbi ilə saxlanılıb. Çexiyada şimdi nə oldu? Tutuklandı. Türkiyə prezidenti Rəcəb Tayyib Ərdoğan Salih Müslümin Türkiyəyə ekstradisiya olunacağına ümid edir. Salih Müslümin keçmiş lider olduğu PYD partiyası isə onun həbsi ilə bağlı verdiyi açıqlamada onun Suriya vətəndaşı olduğunu və Avropaya rəsmi səfər üçün getdiyini bildirir. PYD Müslümin saxlanmasının qanunsuz olduğunu